Uşaqlar ağladıqda valideynlər deyir: "Ağlama." Uşaqlar isə belə işdir: "Emosiyalarını gizlət, onlar zəhlə tökəndir." Valideyn deyir: "O uşağa bax, ağlamır." Uşaq isə belə işdir: "Başqaları düz, sən isə səhvsən. Başqaları səndən daha yaxşıdır." Valideyn deyir: "Ağlasan bax, səni burada qoyacağam." Uşaq isə belə işdir: "Sən pissən. Mən istənilən zaman səndən imtina edə və səni ata bilərəm." Valideyn deyir: "Səni bax, o kişiyə verəcəm." Uşaq isə eşidir: "Dünya o qədər təhlükəlidir ki, istənilən adam istənilən zaman səni götürə bilər və mən də səni qorumayacağam." Valideyn deyir: "Cəmaat baxır." Uşaq isə eşidir: "Ətrafdakılar səni idarə edirlər." Adətən valideynlər ani effekt axtarırlar ki, uşaq dərhal sussun. Uşaq isə belə başa düşür ki, ən yaxşı yol valideynə yarmaqdır. Böyüdükdə isə bu səslər onun öz daxili səslərinə çevrilir. Bəs bu əsnada valideyn nə etməlidir? Övladının emosiyalarına qoşulmalı, öz balasını qəbul etməli və dəstəkləməli, onunla birgə çıxış yolu axtarmalıdır.